daralır. 2025-ci il son, necə deyirlər, finish xəttidir. Ona görə də sürətləndirilib. Bildiyim qədər bəzi kadr islahatları həyata keçirilir. Hərbi təhsil sahəsində, digər sahələrdə. Ona görə də Azərbaycan uğurla qardaş Türkiyə modelinə, necə deyirlər, oturuşur və onu tətbiq eləyir. Və bugünləri biz bunu qürurla bəyan eləyirik ki, bizim komando hərbi hissələri, xüsusi təyinatlılar, o cümlədən digər hərbi hissələrimiz, hava hücumundan müdafiə və hərbi hava qüvvələri Türk standartlarına aktiv şəkildə inteqrasiya olunub. Mən indi çalışıram, yəni elə ifadələr istifadə edeyim ki, çünki bunu izləyirlər, baxırlar Azərbaycanın hazırlıqlarına. Bizim hava məkanımız demək olar ki, eyni sistemlə izlənilir həm Türkiyədən, həm Azərbaycandan. Çünki Türkiyə ərazisində baş verənləri biz Azərbaycanda görə bilirik, Azərbaycan ərazisində baş verənləri biz Türkiyədə görə bilirik. Çünki bilirsiniz, burada sonuncu dəfə qardaş Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Azərbaycanda olarkən bizim burada bir hərbi hava qüvvələrinin qərargahında oldu və orada o məntəqədə bəzi avadanlıqlarla tanış oldu. İşlər aparılır. Yenə də deyirəm, Azərbaycan irəliyir. Elə yer gəlmişdən sualınıza cavab olaraq deyim ki, qardaş Türkiyə ordusu da sonuncu hərbi institutlarının araşdırılmalarına əsasən dünyanın ən güclü ordular sırasında 2 pillə yüksəlib. 10-cu yerdən 8-ci yerə qalxıb. Bu da elə belə deyil. Çünki Türkiyə sənayesi, hərbi sənayesi sürətlə inkişaf edir. Bunun da bizə çox böyük faydası var. Əlbəttə ki, dünən də çıxışında Türkiyə Prezidenti Azərbaycanla hər zaman olduğu kimi həm Qarabağ məsələsində, həm indi də Çin-Çinə bərabər addımlamağımızı qeyd elədi. Bu bizim üçün böyük arxa dayaqdır. Yəni bir qardaş dövlətin dəstəyidir. Əlbəttə ki, bu bizi qürurlandırır. Eyni zamanda hələ xeyli görüləsi işlər var ki, o istiqamətdə də addımlar atılır.